hansı xəstəliklər, hansı məbləğdədir müalicəsi və o müalicənin xərcini siz ödəməyəcəksiniz. Müraciət üçün öncə bunu bilməyiniz lazımdır. Əlavəniz var idi. Buyurun. Əlavəm var. Təbliğat barədə mən demək istəyirəm. İnsanların maarifləndirmə sahəsində. Bugün rastlaşdığım bir hadisə. Bura gəlməmizdən əvvəl bir poliklinikada sadəcə olaraq vəziyyətlə tanış olmaq üçün ora daxil oldum. Və qapıdan içəri girəndə bir xanım mənə yaxınlaşdı və sual verdi ki, nədir o, iynə vurdurmaq üçün, COVID əleyhinə, nə deyirsən, vaksin vurdurmaq üçün gəlmişsiniz, belə bir sualla yaxınlaşdı. Dedim mən xeyir, başqa məqsədə gəlmişəm. Söhbətimi nəyə gətirirəm? İnsanlar bilmədən poliklinikalara orada bir 5 dəqiqə mən müşahidə elədim. Yaxınlaşırlar, haradasa həmin müddət ərzində 10-12 nəfər içəri daxil oldu. Heç kəs sığortadı çəkmədi və orada qeydiyyatda oturan xanımlardan da heç kəs onlara demədi ki, siz sığorta ilə müraciət edə bilərsiniz. Necə ki, bu xanım qapıda mənə vaksin üçün yaxınlaşdı. Hər bir poliklinikada, hər bir xəstəxanada məlumatsız insanları məlumatlandıran kimlərsə olmalıdır. Amma bu bir müəyyən mənada vətəndaş məsuliyyətidir axı. Vətəndaş özü də məlumatda olmalıdır, məsuliyyətdə olmalıdır. Məsələn, Firuz Asanovun timsalında. Vətəndaş məlumatda deyil. Artıq biz vətəndaşın məlumatlandırmaq məcburiyyəti qarşısındayıq. 95% Azərbaycan əhalisi məlumatsızdır. Ola bilər 90%, bəlkə də 85%. Vətəndaş bayaq müəllim qeyd elədi, şov ilə maraqlanır. Başqa-başqa şeylərlə maraqlanır. Ancaq vətəndaş açıb hansısa bir saytda elmi məqaləni oxumaq, yaxud hansısa bir onun gələcəkdə lazım olacaq bir məlumat almaq həvəsində deyil. Maraq oyatmaq üçün nələr etməliyik? Maraq oyatmaq üçün sadəcə olaraq, mən bayaq qeyd elədim, insanın müraciət etdiyi yerdə onu məlumatlandırmaq lazımdır. Orada bir nəfər ayırmaq olar, yaxud o resepsiyonda oturan qızlardan kimsə gələn vətəndaşa məlumat verməli ki, vətəndaş, sən icbari sığortalısan, sən sığorta üzrə ailə həkiminə müraciət edə bilərsən və sənin bütün müayinələrin pulsuz olacaq. Bunu ona demək lazımdır. Digər tərəfdən, bugün bizim hörmətli qardaş yararlanıb və bunu efir qarşısında göstərdilər. Amma İcbari tibbi sığorta agentliyinin əlində, misal üçün, faktlar var. Yüzlərlə, minlərlə, bəlkə 10 minlərlə insanlar müalicə olunur və bundan razıdır. Onlar efirlərə çıxardılmalıdır. Onlar təqdim olunmalıdır insanlara ki, baxın, bu insanlar bu xəstəlikdən müalicəsini aldı, bir qəpik xərci çıxmadı. Belə bir problemini icbari tibbi sığorta yolu ilə həll elədilər. Heç bir problem olmadı. Bunlar siz tərəfdən mən bilən olunmalıdır. O xəstələri biz tanımırıq. Salə xanım tanımır, yaxud ictimai televiziya tanımır. Digər tərəfdən, xəstəxanalar mətbuat üçün açıq olmalıdır. Bu yaxınlarda mən sosial şəbəkədə oxudum deyəsən, hansısa bir internet kanalın jurnalistlərinə hansısa bir xəstəxanada güclü təzyiq göstərmişdilər, onları saatlarla qapı ağzında saxlamışdılar, sonrasa harasa zənglər nəticəsində bunlar keçib, kiməsə suallarını verib sumaşdılar. İstənilən bir jurnalist, istənilən bir poliklinikada, istənilən bir xəstəxanada onların işinə müdaxilə etməmək şərti ilə, onların iş rejimini pozmamaq şərti ilə öz müşahidəsini aparmalıdır. Gəlib gedən vətəndaşlardan bir növ intervi götürməlidir, onların fikirlərini bilməlidir və bu ictimailəşdirilməlidir. Bunun başqa yolunu mən görmürəm. Çox qısa istəyərdim sizdə fikrinizi bildirəm.